Aziz izleyiciler, klipimizi izledik. Bu səhər efirdədir. Və bizim artık studiyamızın qonaqları var. Və studiyamızın qonaqları, mən deyərdim ki, döyüşdə mərtlik göstərən oğullarımız qədər zəhməti olan xanımlardır. Onlar tibb bacılarıdır. Mən istəyərdim qəhrəman xanımlarımızı, müharibənin qəhrəman xanımlarını sizə təqdim edim. Təbii ki, onların sayı çoxdur və bugün onlardan ikisi bizim studiyanın qonağıdır. Deməli, qonaqlarımız tibb bacılardır. Röya Rəhimova və İlhamə Rəsulova. Hanımlar, hoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Sizi burada görməyə çox sevinirik və belə deyərdim. Və sizinlə qürur duyuruq, fəxr edirik ki, bizim belə xanımlarımız var. Çox sağ olun. Və mən istərdim ilk sualımı verəm. Müharibədən öncə, yəni vətən müharibəsi başlamadan öncə siz hansı xəstəxanada fəaliyyət göstərirdiniz? Biz özümüz Çinar Health Hotel istirahət mərkəzində, həm də tibb mərkəzində ikisimiz də orada çalışırıq. İlhamə xanım da, mən də. Belə. Və necə oldu ki, yəni müharibənin başladığı hansı gündən siz cəbhə bölgəsində üst tutdunuz və bu hadisəni necə xatırlayırsınız? Həmin dövrdə hansı hadisələr baş verdi, vəziyyət necə idi? Birinci gündən, yəni birinci gün səhər saat 6 idi, pamamı səhv eləmirəmsə, elə biz durduq, elə orada getdik. Hansı ərazi? Nə sorxu, Naftalan şəhəri. Naftalan şəhəri. Mərkəzi balnitsiya, bəli. Polislərimiz məlumat verdilər ki, bütün tibbiçiləri mümkünsə gəlsinlər balinsiyaya. Biz getdik, gedən günündən 44 gün biz orada çalışdıq. Mən özüm reanimasiyada oldum. Biz də o reanimasiyada iştirak elədik biz. Bizdə Çinar işçiləri çox sağ olsunlar. Bütün Çinar işçilərin tibb bacılarına buradan çoxlu-çoxlu təşəkkür edirəm. Qlavraçımız Xurşud xanım, Namaz Əliyev Xurşud xanım da bizim başda olmaqla. Xurşud xanımın da yoldaşı şəhət olubdu, Namaz Əliyev. Birinci Qarabağ müharibəsində. Birinci Qarabağ müharibəsində. O da bizlə barabar orada iştirak elədi. Bütün tibb bacıları, yəni Çınar Otelin tibb bacılarının hamısına təşəkkür edirəm buradan. Yəni bir növə hamısı ora gəldilər, hamı da apresyonda, qızlar. Biz apresyonda olduq, yəni məsələdə olduq, bizim qızlar palatlarda oldular. Yəni 44 gün orada biz fəaliyyətimizi göstərdik və bizim oradan Bakıdan gələn cərrahlarımız var idi. Ayxan doktor çox sağ olsun. Tam familiyasını bilmirəm, orada imkan olmadı onların adlarının familiyasını bilmək. Çünki orada bizim bir dəqiqə gözümüzü açmağa vaxtımız yox idi. Anar doktor çox sağ olsun, cərrahlarımız idi. Biz onların əlinin altında işlədik, onlar dediklərini biz elədik, necə lazımdır. İştirak elədik. Yəni, belə bir iş də oldu orada. Axırıncı günü idi. Biz 44-cü gün, axırıncı günü bizim onda da vaxtımız oldu bir-birimizi tanımağa. Ayxan doktor qızlara dedi ki, gülməli bir şey oldu. Dedi ki, bu İlhamə xanımın, mən sual, bu İlhamə xanımın evdə kimsəsi yoxdur ki, bu burada 44 gün burada iştirak eləyir. Qızlar dedi ki, sizə sağda yoldaşım, məsəl üçün, neçə ildə rəhmətə gedib, o da, mənim oğlum da hərbi polisdir, hərbidə idi, o da yenə orada iştirak edirdi mənim oğlum. Orada necə biz iştirak eləmişdik, sizə qayıt dedi ki, siz yoldaşınız öz rəhmətə gedib, yoxsa siz nəsə eləmişsiniz, yəni orada iştirak eləməyimizə görə, yəni o qaydada. Yəni çox sağ olsun tibbiçilərimiz bizim. Mənim qəhrəman xanımlarımıza belə bir sualım da var. Təbii ki, bu müharibədir, müharibədə hər bir şey olar. Nəzərə alsaq ki, Naftalan şəhəri də döyüş bölgəsinə yaxın idi və biz mənfur düşmənlə mübarizə aparırdıq. Elə bir düşmənlə mübarizə aparırdıq ki, o mülki əhali ilə hərbçi arasında heç bir fərq qoymurdu. Hətta mümkün düşdükcə, belə deyək, mülki əhalinin yaşadığı yerləri, din sakinlərin yaşadığı əraziləri bombardıman edirdi. Bəli. Sizdə, yəni belə bir qorxu var idi ki, istənilən an xəstəxana vura bilərlər. Yaxınlıq bir əraziyə artilleriya qurğusundan atəş aça bilərlər. Siz bilirsiniz, o anda biz onu düşünmürdük. Biz də qorxu, biz onu yəni, oradakı cavanlar, oradakı uşaqlar və mən bir söz deyim sizə, ucə 30 ildir də, 28-30 ildir, yəni mən indiki gənclərdən düzün desək, ümidimi üzmüşdüm. Yəni bu Qarabağ alınması, müharibə, ümidi üzülmüşdü. Yəni, deyirdim ki, düşünürdüm ki, bu indiki gənclər buna can atmazlar. Yəni, ən aşağısı Qarabağı görməyiblər, torpağında gəzməyiblər, amma bizim əskərlərdə elə bir motivasiya var idi. Yəni, orada bir haqsab oldu, bir hadisə oldu. Uşağın ayağını kəsmişdilər, ayağı yox idi. Neçə yaşı var? Cavan uşaq idi. Onlar da bir 20-yi.
23 belə. Adı yadımda deyil idi. Orada elə bir vəziyyət idi ki, ad, soyad, yadda qalmırdı. Hərə bir o qarışqa qaçardı. Bax, biz elə idi. Və gözünü açdı. O soruşmadı ki, mənim ayağım getdi, kəsildi, mən şikəst oldum, qazi oldum. Onu fikirləşmədi. Birinci dediyi söz oldu ki, mənim ayağımı tikin yerinə, mən dostlarımın əskərlərin yanına qayıtmalıyam. Biz Qarabağı almalıyıq. Bizdən küsürdülər. Bizim qədim torpaqlarımızı qaytarmalıyıq. Yəni inciyirdilər. Yəni orada belə də bir adam danışdıqca kövrəlir. Belə bir hadisə oldu. Maxe qadın öz yoldaşını əlində gətirmişdi. Yəni onu görmək biz elə bildik ki, sadəcə əskər yoldaşıdır. Amma yox, yoldaşı idi, həyat yoldaşı idi və onu qadın xeylağı öz qucağında gətirdi. Bəli, bizim döyüşçülərimiz çox böyük fədakarlıq göstəriblər. Və mən deyərdim ki, yalnız döyüşçülərimiz deyə bütün xalqımız böyük bir fədakarlıq göstərdi, bir birlik göstərdi. Tibb işçilərimiz, polislərimiz, hərbçilərimiz, sıravi vətəndaşlarımız, hər bir kəs birlik göstərdi və hər bir kəs bu müharibədə qalib gəlməyimiz üçün çalışdı. Və təbii ki, tibb işçilərimizin də bu sahədə çox böyük zəhməti oldu və onların zəhməti danılmazdı. Əgər tibb işçilərimiz olmasaydı, biz 1-ci Qarabağ müharibəsindəki itkilərin sayı qədər bəlkə də itki verirdi. Çünki 1-ci Qarabağ müharibəsində hərbçilərimizə yardım edən kimsənin olmaması səbəbindən bəli, çox salı bizim itkilərimiz oldu. Qanaxmadan, ətrafları itirmədən. Bu müharibə elə bil ki, bizim ailəmizin alnına yazılıb. Mənim öz qardaşlarım ikisi də 1-ci Qarabağ müharibəsinin qaziləridir. Və 2-ci Qarabağ müharibəsində mən və mənim qardaşım oğlu, o da qazi oldu. Burada da iştirak eləmişik. Bu 41-45 davasında mənim babam. Yəni elə bil ki, bu bizə belə yazılmış nəsildən nəsilə keçən bir şeydir. Və mən özüm pərvərlik. Bəli, mən özüm naftalanlı deyiləm. Yəni biz orada, mən Bakıdan gəlib orada işləyirəm. Naftalan cəmaatı çoxsu təəccübləndi ki, yəni Röya xanım Bakıya getmədi. Qaldı. Getmədi, qaldı. Mənə sual verəndə dedim ki, mən biraz çox və bizi belə böyüdüblər. Çox vətənpərvəriyik biz. Belə görmüşük valideynlərimizdən. Və mən bütün əskərlərimizin qarşısında diş çökürəm. Şəhid analarının qarşısında baş əyirəm. Yəni onlar belə igid, ərən evlatlar böyüdüblər. Mənim eşitdiyimə görə, yəni bizim tibb işçilərimiz də xüsusi fədakarlıq göstəriblər və sizlərdən Səfər Hanımsa İlhamə xanımın da elə bir yaddaşlara həkk olan bir fədakarlıq olub. Zəhmət olmasa, istəyərdim o barədə bizim tamaşaçılarımıza məlumat verərdiniz. Adətən bizdə belə bir, yəni bizim xalqda belə bir təvazökarlıq var, öz etdiyini bildirmək istəyirəm. Amma istərdim ki, sizin timsalınızda tibb işçilərimizin qəhrəmanlığını bizim xalqımız da görsün, duysun və bilsin. Zəhmət olmasa o hadisəni tamaşaçılarımızın nəzərinə çatdırın. Biz getdiyimiz nə vaxt idi və necə oldu? İkinci günü idi, ayın 28-ci günü idi getmişdi ora. Çox sadə əskərlərimizi gətdilər, zabitlərimizi və əskərlərimizi gətdilər. Biz onlara ilk müdaxilə eləyirdik, apresiyonuya biz müdaxilə eləyirdik, biz onlara yardım eləyirdik, sistemlər qoyurduq, damar yollar açırdıq. Lazım olan, indi burada tam deyə də adam bilmir, yəni tam çox uzun bir şeydir. Bir nəfər də zabitimiz var idi, Kərimov Zərdan adlı, Bakıda yaşayır, hal-hazırda bir dəqiqə hərbidə iştirak, yəni işini davam eləyir hal-hazırda. Onu gətirib biz aparatlara qoşduq hamısını, bir-bir aparatlara hansı yaşayır, hansı şəhiddir, bunları qoşduq. Bu insanda hər bir şey sıfır göstərdi. Hamısı sıfır göstərdi. Yəni, ürəkdə dayanmışdı. Şəhid olma, yəni etibarlı 99 tam üstü. Mən ona baxdım, hamısı damar yol açdıq, mən ona baxdım. Ayxan doktor gəldi, dedi İlhamə xanım, bunda tam sıfırdır da, yəni görək bunu necə başarırıq, bunu başarsaq biz nə deyim də, sənə mən nə deyim, belə danışdıq, nəsə söhbət elədik. Mən başladım, yəni tibbdə olmayan bir şeyləri, tibbdə olmayan, onun ki qolundan, ki əyğından damar yol açdım. Natürxulurdə lazım olan dərmanları, yəni müdaxilə elədim ona. Bir sutqadan sonra bu insanın əyğına istilik gəldi. Bu insanın əyğına istilik gəldi. O vaxta qədər heç bir həyat əlaməti yox idi. Heç bir həyat əlaməti bu insanda yox idi. Heç bir buz kimi, yəni necə şəhid
o qaydada. Yəni İlhamə xanıma dedilər ki, yəni uğraşma bununla. Yəni şəhiddir bu insan. Yəni elə bir onda üzündə sima var idi ki, deyirdi ki, məni qutarım. Belə bir şey var idi onda. Bir vaxt, bir sutkadan sonra ayağına bir damcı istilik gəldi. Ayxan doktor çağırdım. Ayxan doktor bu ayağına istilik gəldi. O insan deməsin, deyir, quyuya düşürdüm, gedirdim mən, deyir. Deyir, istilik, o sözü eşitdim, deyir, mənim ürəyimdə bir pırıltı gəldi, deyir. Ayxan doktor çox sağ olsun, Ayxan doktor. Yəni, çox qazilərimiz, yəni şəhid olma ehtimalı olan qazilərimizi geri qaytardı. Çox, ona çox minnətdarım. İlhamə xanım 4 gün, 4 gecə Zərdan bəyin başının üstündə durdu. İndi... Və ümumiyyətlə özünüz bilirsiniz, qadınlar siqaret çəkən olmurlar. Mən alergiyam var siqaretə qarşı. Zərdan gözünü açdı belə, mən də oradaydım. Yan-bayan durmuşduq, bax İlhamə xanım burada, mən burada. Zərdan gözünü belə açdı, birinci su istədi. Su istədi. İkinci dedi ki, siqaret. Orada da, balinitsada, hamımızın cibində siqaretinə zajqalka var idi. İndi bəlli də əsgərlərimiz siqaret çəkir. Təbii ki, təbii ki. İlhamə xan tez siqaret çeylədi, bu biraz qəribə gəlməsin insanlara. Aydın siqareti ki, o moment, o alergiyaya, bəli, alergiyaya elə bir ki, beyində sönmüşdü, funksiyası sönmüşdü İlhamə xanda. Siqareti yandırdı, verdi ona. O elə bir siqareti çəkdi, baxmayın da siqaret çəkən adam bir həftədir koma vəziyyətində. Yəni, hindiyənəcən İlhamə xanımla əlaqə saxlayır, hətta ana deyirdi. Zəng eləyim, 41-45 yaşı belə olar, indi mənlə yaşımız azdır. Deyir ki, sən mən hər dəfə zəng eləyirəm, deyirəm ki, çörək yemsən, çay içmirsən. Deyirsən, mənə belə sorsan da, deyirəm ki, Zərdan, biz necədir? Elə biləm, öz balamsan. Necə insan öz balasından sorçur da, narahat qalır, görən yemək yiyibmi, görən çay içibmi? Mən ondan xəbər bilməyəndə, onu soruşmayanda çox narahat qalıram. Onun həyatı indi özü deyir, deyir, mən bütün kimliyimi zaman hər şey atmışam, 28-ci günü mənim yaş, o günü həmişə yaşımı keçirəcəm. Mən bir məsələni də istəyərdim ki, nəzərdə çatdırım. Bəli, bu bir faktdır ki, bəzən belə deyək, öz sahəsini sevməyən həkimlər və tibb işçilər də var və onlara görə belə deyək, tibb sahəsində çalışan insanlar haqqında negatif fikirlər yaranan əhali arasında. Amma mən sizin kimi fədakar insanların, fədakar tibb işçilərinin, hərbçilərimizə, yaralı qazilərimizə öz doğma övladı kimi, qardaşı kimi xidmət göstərən tibb işçilərimizin qarşısına baş əyirəm və sizə öz dərin minnətdarlığımı bildirirəm. Dəyər verdiyiniz üçün təşəkkür edirəm sizlərə. Və mən bir sual da vermək istəyərdim. Müharibənin sonrakı günlərində Naftalan şəhərinin özünü də bombalamağa başladılar. Bəli. Mən bildiyimə görə siz özünüz də Naftalandan deyilsiniz və tamam kənardan gəlmişsiniz. Mən Naftalandan. Bəs ailələriniz, ailələriniz necə belə deyək, buna münasibət göstərdi? Yəni onlarda qorxu hissi var idi mi? Necə deyirlər? Fikirləşmirdilər mi ki, yəni sizi geri qaytarsınlar? Axı təhlükəli bir vəziyyətdir. Hər an hər bir şey ola bilərdi. Düz, onu mənə qardaşım zəng vurdu. Elə həmin o bu müharibə elan olunandan sonra dedi ki, bəs bacı gəlim, həm də onda COVID idi. Deyir ki, bacı gəlim səni götürüm, mən güldüm. Birincisi, o moment sviyazlar biraz qarışıq idi. Bəlli deyil idi, hara vururdular, hara vurmurdular. Bu ermənilərin heç işindən baş açmaq olmurdu o moment. Sonradan danışdım qardaşımla. Papam da oradaydı, elə bir bütün ailəyə bir yerə yığışmışdı. Papam dedi, o gəlməyəcək, ağzınızı yormayın. Bu dedi, bizim qanımızda yazılıb, o torpağın qoyub gələn deyil, hətta mənim qardaşlarım təzdən könüllü surətdə yazılmışdılar. Sizin ailənizdə necə idi vəziyyət bəs həmin vaxtları? Bizdə, bizim ailəmiz belə ki, mənim oğlum da hərbiçidir, o da döyüşdə idi. Qızımı mamam yanına göndərdim, mamam baxdı, yəni heç bir, yəni çünki qardaşım da hərbiçilərə çox kömək edirdi, yardım edirdi. Mənim qardaşım da əlildi, Naxçıvanda olub, aprel döyüşlərində orada olub. Yəni, amma bizdə bir qurur hissi var. Nə qurur? Onu da bizə qazilərimiz o qurur hissini vermişdi, o vətənpərvəri. Onlar gələndə bizə deyirdilər ki, tez ilin, tez ilin, yaramı sağlayın, biz qayıdırıq. Mən sizə başa düşə bilmədim, bunlar hara qayıdır? Yəni, elə bildim, evlərinə qayıdır. Bundan deyirəm, hara qayıdır? Qardaşlarımız oradadır, qardaşlarım qalıb orada. Deyirəm, bəs sizin ayağınız belə, yox, yox, tez ilin, tez ilin, mən qayıtmalıyam. Onlar elə dedikcə,
Necə olmalıdır insan? İnsan tükürür, biz olalım. İnsan necə olmalıdır? Bizdə onlardan gəldi belə bir şey. O əskərlərimizdən, o qazilərimizdən gəldi vətənpərvərik ki, onlar bir dənə kəlmə sözləri var idi. Bütün hamısında. Tez eləyin, biz qayıdırıq. Daha ki, bizə nervlənirlər. Biz onları iynə vururduq ki, yəni ağırlar, ağırdan şoka düşməsinlər. Küsürdülər, inciyirdilər bizdən ki, siz bizə o iynəni vurdunuz, biz yatdıq. Mənim orada qardaşım qalıbdı. Mənim orada qardaş, biz qayıtmalıydıq. Elə necə olmalıyıq? Biz özümüzü düşünməliyik. Çünki onlar biz burada qalaq deyin, biz naftalanı yaxşı-yaxşı yaxşı deyin, onlar öz canlarından oldular. Biz onları qoyub heç ara, bizim ailəyinə biz heç ara gedə bilməzdik. Heç vaxt beynimizə də gəlməz elə bir şey. Biz heç fikirləşmədik. Onlardan o, belə bir şey gəldi bizə. Neçə gün müddətinə qədər, yəni müharibənin sonuna qədər olacaq, yoxsa müharibədən sonra da siz belə deyək, tibb bacısı kimi yaralarınızı... Çox güzel, 50 gün. Düz 50 gün müddətində. Bəli. Onu 44 gün dedilər, amma 50 gün biz orada həmin olduq. Həmin müddət ərzində ümumiyyətlə neçə dənə qazimizə yardım etməyə imkanınız oldu? Təqribən, yəni sayı, hər... Sayı, özləri inşallah televizordan görərlər. Biz onların adlarını tam heç birini bilmədik. Çoxusu da, məsələn, bir ikisi bizə bir dəqiqə bizdə Çınarda malicədədir. Belə baxır, mən sizi haradansa tanıyıram, deyirəm, harada naftalanda olmuşam. Mənim deyir, çox gözəl orada qarşıladı, amma deyir, tam üstü özümdə deyil. Çünki biz ilkin müdaxilə eləyirdik, qan axmalarını dayandırırdıq. Sonra biz onları təxriyə eləyirdik, başqa yerə malicə götürsünlər deyən. Ona görə indi onlar hamısı baxırlar, yəqin onlar özləri bizi tanıyarlar. Çox. Və bizdə balnisada bir hadisə də oldu. Bəli. Komandir idi. Bu, başından yaralanmışdı. Elə bir ki, reanimasiyada üzbəüz palatada bölünmüşdü. Bizdə bir xanım var idi. O, Qırmızı Xaç cəmiyyətində də birinci Qarabağ müharibəsində iştirak edib. Şəhanə xanım. Yəni, o, bilirsiniz, o moment hamı başını itirirdi, Şəhanə xanım hamımızı elə bil ki, yoluna qoydu. Yəni, bax, iki dənə bura, iki dənə ora, tip bacısı, tip qardaşı, hamımız baxırdıq. Bizdə Gülnarə Kərimova var idi, o qaçdı. Mənə orada bibi deyirdilər, ya da general deyirdilər mənə. Qaça-qaça gəldi, bəs, Röyə xanım, deyirəm, hə, qızım, nə olub, bəs orada bir... Zabit var, bilmirəm, komandirdir, o moment heç vəzifə də şey olmur, yəni müharibənin öz qanunları var. Bilinmir ki, hatıralar elə gündə olurlar ki, onlar bilinmirdi. Yəni, gəldim, nə olub, bəs yemir, qışqırır, yemir, özünü öldürür bu. Qayıtmaq istəyir. Mən də belə bir girdim, özü ax xalatda, biraz da belə özümü belə kərtdim belə. Dedim, nə olub, uşaqlar da bir salam, yaxınlaşdım belə. Arada o moment sərtlik də lazımdır. Bəli. Belə elədim, nədir, nəyə qışqırsan? Nə olub? Buna vəzifə, zabit dedi, nə dedi? Deyim, sən bilirsən, haradasan? Deyir ki, bilirəm, balnitsada. Deyim, necə yemək yemirsən? Sən öz başınasan yemək yeməməyə. Qabı gətirir, xoşum, bunu yedizirdim. Deyim, səsini də çıxmasın. Deyim, sən komandirsən cəhbədə. Burada general mənəm. Özü də belə tutuldu. Deyir, qaçmaq istəyir hamısı. Yedizdirdim, içizdirdim, sigaretini də verdim, deyim, səsin çıxmasın. Ta sağalanacaq, indi bilmirəm, bəlkə görsələr, bəlkə indi nə bilim. Onda o elə bir yığışdırdı özünü ki, yox olmaz. Yəni, sən dedim, burada əskər yoxdur, sənin əskərlərin deyil. Yəni, arada belə bir sərtdir deyilirdi, yəni məcbur olurduq. Təbii ki, təbii ki. Elə bir vəziyyətlərə düşürlər ki, onlar döyüş əsasında o partlayışların səsindən, dalğasından. Mən bilirəm ki, yəni, döyüşçülərimiz pis vəziyyətlərə düşürlər, kontuziya vəziyyətinə düşürlər, ağır vəziyyətlə, üstəlik də ətrafların itirilməsi, ağrı, şok vəziyyəti insanları belə deyək, o vəziyyətə gətirib çıxarır ki, artıq nə etdiyini bilmir, nə danışdığını bilmir. Bəli. Və ümumiyyətlə, bu müharibə vaxtı, yəni sizə gələn yaralı qazilərimiz ən çox nələrdən xəsarət almışdı və hansı hissələrindən belə deyək xəsarət almışdı? Əlbəttə ki, güllə olacaq. Qəlpə, güllə, sınıq, kontuziya, yanıq, mina. Minaya düşənlər daha çox idi bizdə. Bəli. Yəni, birinci Qarabağ müharibəsinin silahları ilə, mərmiləli ilə indikilərdə iki böyük fərq var idi. Çünki mən o vaxtı da bilirəm, mənim qardaşlarım qazi olub, yaralı olublar. Çox, yəni, fərq böyükdür. Adicə havasından elə bil ki, biz özümüzdə bir müddət elə bil ki, kontuziya keçirdik. Bəs bu, yaralılarımıza yardım edən zaman, belə deyək, bizim hərbi ləvazimatlarımız, dərmanlarımız yetərincə idi mi?
Bu məsələdir, yəni çatışmaq mən, yoxdur. Mən sizə bir söz deyim. Mən sizə bir söz deyim. Bizdən Naftalanda bir aptek var. Yəqin ki, görəcək indi məni. Büsal. Sağ olsun. Büsal oğlumuz. 24 saat o bağlanmadı aptek. Yəni bizim dövlətimiz verirdi. Allah dövlət başçımıza da can sağlığı uzun ömür versin, Mehriban xanıma da 40 dəqiqəyə qan gəldi bizə. 40 dəqiqəyə qan gəldi. Yəni heç bir yəni dövlət nə lazım idi eləyirdi. Bütün dərmanlar, bütün ağrı kəsicilər, morfilər, hər bir şey var idi. Amma mən onda birinci dəfədir düz biz yeni il keçirmədi. İlhamə xanımla yeni il keçirmədi. Başqa ümumiyyətlə o ili heç kim yeni ili keçirmədi. Biz halva çaldıq, yəni Yasin oxutdurduq. Mən onda birinci dəfə qürur duydum. Mən illərdir, uca 40 yaşım var. Həmişə biz bu yeni ili keçirdirik də, Novogodni praznik. Onda birinci dəfədir həqiqətən də mən həmrəylik bayramını keçirdim. Çünki daha bizdə olur da, işdə də olur, kimsə kimsə sevmir, ya nədirsə. Yəni, o moment həqiqətən həmrəy idi biz. Yəni, əgər balnitsada hansısa bir nəsə çatmırdısa, biz gözləmirdik ki, onu dövlət göndərsin. Zaten göndərirdi. İndi o hardan bilsin ki, nə çatır, nə çatmır. Biz özümüz tez öz cibimizdən alıb gətirirdik. Naftalan cəmaatı. Balnitsanın qabağında, necə deyim, bir qarışqa kim. Hamımız, hamı... Yətəm, könüllü. Və Naftalan şəhəri önümün balnitsası şəhid vermədi. Vermədik biz. Zərrə qədər şəhid vermədik. Biz şəhid vermədik. Bizim əsas cərrahlarımız çox sağ olsun. Tibb Çinarın tibb itçiləri çox sağ olsun. Bax, əsas məsələ. Bir də ki, bir epizod deyim orada. Bizim Balakəndən bir oğlan vardı. Onların dili bizim dilindən biraz fərqlidir. Oğlanın 21 yaşı var idi. Bunu gətirdilər. Tam üstüdə çox ağır idi onda vəziyyəti. Bunu nəsə ki, apresiyonla yolladı, apresiyonla qayıtdı, indi ayılma ərəfəsində narkozdan ayılır biraz. Yəni, mən də xalatda buna sistem qoyuram, başını silirəm, nəsə də bir şey su acıca dodana. Qayıt dedi ki, mən şəhid olmuşam, sən mələksən, belə deyəndə, mən şəhid olmuşam dedi, siz mələksin deyəndə belə baxdım, gördüm bu gülür, bu şəhid olmağına gülür, sevinir şəhid olduğuna. Dedim, yox, siz şəhid olmamışsınız, siz yaxşı olasınız da, şəhid deyilsiniz, yaxşı. Yox, yox, mən sevinirəm, siz mələksiniz deyən, siz mələk, axalat giymişəm, yəni bunlar qozdan ayılır deyən. Bir şirin dilinə də danışırdı, ayılandan sonra yenə belə danışdıq, söhbət elədi. Dedi ki, mən o vaxtı elə bilim şəhid olmuşam, mən deyir, qurur sizi, deyirəm ki, mən həqiqətən şəhid olmuşam. Deyir, ona mən çox sevindim şəhid olduğuma. Ki, mən getdim, döyüşdüm, xalqım uğruna şəhid oldum. Həqiqətən, siz belə danışırsınız. Amma adı, bax, adları bilmirəm. Belə danışırsınız, həm qürur sizi kesirir, həm kövrəlirik. Hə, o momentləri yaşamaq insana biraz ağır gəlir. Sonradan oturub düşünürük ki, biz bunu necə elədik? Bu nətər oldu? Mən reanimasiyaya girdim, siftə gələndə. Girəndə dedim, mən burada bir damca gözyaşı tökməyəcəm, heç nədən də qorxmayacam. Çünki mənim gözyaşı tökməyim, nədənsə qorxmağım bir əskərin nəsə bir qazi olmağıdır, ya şəhət olmağıdır. Mən orada 50 gün nətərdə heç nədən, nə qorxdum, nə çəkindim, nə gözyaşı tökdüm, heç bir şey. Amma 50 gündən sonra bayaq travma yaşadım. Ondan sonra bütün hər şey yadıma düşürəcən. Zakadrın, o belə bir söz vardır, kadr arxası qəhrəman insanlarımız çoxdur. Yəni, mən sizə bir hadisə danışım, Tərtər rayonunda əllərindən öpürəm Nəzakət ananın, Həc xanımdır. Xəbər çatdı ki, özünüz bilirsiniz Tərtər nə vəziyyətdə idi. O xanım evini, eşini qoyub gəlmədi. Nə özü, nə oğlanları, nə ailələri, nəvələri. Ona xəbər gəldi ki, bir əskər dönər istəyir. O xanım gecə səhərəcən yatmadı. Bir nə qədər xeylaq dönər elədi, göndərdi. Ki, işdir, şayətdir, uşaqdır. Hər şey ola bilər həyatda, heç olmasa istədiyini yesin. Bizdə belə qəhrəman uşaqlar var idi. Bizdə Naftalanda Pərviz deyilən bir gözəl iqid oğlumuz var. Biz onu arada Paşada deyirik. İnanırsınız, o uşağı biz tapa bilmədik də. Yəni, maşının arxası dolu, ləvazimatlar ki, birdən ola bilər cəhbə bölgəsi demək, gedərmi, nədirsə də. Yəni, inanırsınız, elə həmrəy idi ki, hətta işdə olur da, yenə də deyirəm,
kimse kimdənsə xoş gəlmir. O moment hər şey unudulmuşdu. Hər şey unutuldu. Və əskərlər çox qəribə bir şeydi. Biraz özlərinə gələndə, vallahi bu həqiqi olan bir şeydi. Şəxsən mənim özümdən dəfələrlə sonra, cənab prezidentimiz nədir ermənilərə? Nə cavab verdi? Bu brend olan sözlər var da, iti qovan kimi, yəni müəyyən. Nə dedi? Nə dedi? Elə bil ki, uşaqlar iynə üstündə oturmuşdular ki, ən gözəl motivasiyanı bizə cənab prezident verdi. Bax, onu deyirəm sizə ki, ən böyük motivasiyanı bizim prezident öz nitqi ilə, öz danışığı ilə, öz sücayəti ilə, yəni insan öz ailəsini tam dürüst idarə edə bilmir. Neyse çatır, neyse çatmır. Amma bu insan bu boyda milləti və müharibəni bəli, yəni ən gözəl psixologumuz o idi. Mən özüm televizora baxan deyiləm, ümumiyyətlə, mənim yaxınlarım bilir, mənim evimdə televizor yananda bunlar deyirlər ki, müharibə başladı, yoxsa haradasa nəsə olub sənin evində televizor yanar. Mən ümumiyyətlə televizora baxmıram. 44 gün mən evdə oldum, olmadım, televizor sönmədi məndə. Rovna 44 gün ta qələbəni elan eləyənə qədər. Sizin danışdıqlarınızdan sizin fədakarlığınız açıq şəkildə aşkar görünür. Amma mən bir sual da vermək istəyirəm. Təbii ki, müharibə 44 gün ərzində davam elədi və dayanmadan davam elədi və ardarası kəsilmirdi bu yaralılarımızın, qazilərimizin, yəni tibbi müəssisələrinə gətirilməsi. Sizin bəs özünüzün necə? İstirahat eləməyə vaxtınız qalırdı mı? Heç olmasa yatmağa bir balaca da olsa vaxtınız qalırdı mı? O vaxt yatmaq elə bir şey oldu ki orada. Nə su istəyirsən, nə çay istəyirsən, nə acırsan, heç bir şey, heç nə hiss eləmirsən, nə ev düşünürsən, heç nə düşünmürsən. Ancaq oradakı uşaqları, soldatları düşünürsən. O heç nə adam insan ağlına gəlmir. Ev heç nə. Mən heç nə ağlıma gəlmirdi. Mən orada qazimizin birinin ayağı yox idi. Mən başımı salıb onun ayağını sarıyırdım. Mən arxa tərəfdə hərbi polis deyən oğlan vardı. Mənim oğluna iş yoldaşıdı. Qayıtdı, oğlan dedi ki, ayağını sardım oğlan dedi ki, xəbərim var, sizin iş yoldaşlarınızın böyrünə düşüb, adını tam bilmirəm ona, düşüb və partlamayıbdı. Onların anaları namaz üstündəymiş. Mən çöndüm oğlana baxdım, gördüm, səs kəsildi, bildim, dedim nəsə olacaq. Çöndüm baxdım ki, deyir, anası budur, anası budur kiri. Yəni, mənim oğlum böyrünə düşmüşdü və partlamamışdı. Yəni, mən o müddətdə mənim oğlumdan da xəbərim olmadı, heç nədən xəbərim olmadı. Onu verən, o qururu verən bizi soldatlarımızdır, zabitlərimiz idi. Çünki onlar elə bir şeydə gəlirlər. Oğlan var idi, orada bir oğlan var idi. O bayraqdan əl çəkmədi. Sinəsində o apresyon dedi ki, mən bu bayraqla girəcəm ora. Mən buradan çıxanda bu bayraq buram, apresyondan çıxanda da mənim bayraq sinəmdə olmalı idi. O bayraqla girdi, bayraqla da çıxdı orada. Adını bilmirəm. Dostu şəhid olmuşdu. Adını. Biz necə bayraq onda kimsə fikirləşə bilərdik? Bizim Naftalan şəhərində evdən çölə çıxmayan yaşlılarımız nəsə bir şey pişirib hazırlayıb ora göndərirdilər. Onların da nəsə bir qatqısı oldu bu müharibəyə. Bizim xalqımız bir oldu, ona görə biz bu müharibəni qazandıq. Rüya xanım, siz də necə edirsiniz? Siz istirahat eləməyə vaxt tapa bilirsiniz. Mən həm palataya baxırdım, həm də belə indi biraz belə gülməli çıxır, indi gülürük, o moment gülməli bir hal deyil idi. Gətir-götür işinə də baxırdım mən. Biz deyildi. Zəng vururlar, Rüya filan şey. Biz deyildik. Baş üstə, Rüya filan şey. Lazım baş üstə, Rüya filan şey. Gecə saat 4-də zəng vururdular. Filan şey lazımdır, baş üstə bu dəqiqə. Ani çatdırırdım və mən yenə də Naftalan şəhərinin igid oğlanlarına, igid qızlarına təşəkkür edirdim. Belə bir şey var idi. Yəni nəyisə alırdımsa, setkada aparırdımsa, taksi orada durur. Taksilər 24 saat küçədə idi. Heç kimdən pul almadı. Gəlirdim, deyirdim. Bacı, deyirəm ki, bəli qardaşım. Balitsiyayı, o tanıyırdılar da, xalatda. Oturun, çıxardı pulunu da və yox, götürmərik. Yəni, bu insanların da bu cibindən gedən xərcdir. Yəni, bizim millət, bizim devlət, yəni, öz torpağını onda sevdiyini hegemon dərəcədə göstərdilər. Qələbə gününü necə xatırlayırsınız? Bax, həmin o gecə, o gecə ki, yəni, artıq o müqavilə imzalandı və atəşkəs elan olundu. Biz oradaydıq. Mən yatmamışdım, biz 44 gün yatmadıq. Danışıram da, biraz kövrəlirəm. İndi yatanlar yatırdı, bir söz, belə, Naftalan da balaca bir şəhərdir.
Gece saat 12, bəli, saat 1. Oturmuştum, işte. Gözleyirdim ve gördüm ki, cənab prezidentimiz müqaviləni bağladı ve sülhü elan eləyəndə birinci naftalanda qışqıran ki, pəncərəni belə açdım. Dedim ki, ay cəmahat, müharibəni qalib gəldik. Yani birinci mən qışqırmışdım. Yani orada polislər də var idi, Covid də yani biraz sarsıldı bizim psixologiyamızı. Yani onu birinci mən qışqırdım. Yani belki de hamı bilirdi, hamı televizora baxırdı. Bəli, bəli, öz evinde yani bayram eləyirdi bunu. Ama qışqırdım, oyla da sustum. Yani qələbəni çok aşırı dərəcədə mən belə göstərə bilməzdim. Çünki niyə üçün mənim sevincim, sevinclə bir yerdə gözyaşı, mən sevinə bilərəm, mən bunu belə göstərə bilərəm. Ama bilirdim ki, şəhidlər anası var. Mənim sevincim, mənim sevincim, yani onlara, nəinki mənim, mən bilirəm ki, yani Bakıda dağılırdı o moment, Gəncədə, bütün Azərbaycan. Qaldıq. Ama bildiğimiz kadar biraz o sevinci içimizdə qıstıq ki bizim sevincimiz, bizim qışqırığımız. Yani, tabii ki bütün bu hadisələr sizin gözünüzün karşısından keçirdi. Bəli. Mən o vaxtı balinsədəydim. Aynen davam eləyirdim. Getdiyim gündən o vaxta kimi davam eləyirdim. Yani o vaxtlar bilmədim. Sevindim mi? Hatta onu belə bir hadisə. Çünki əlimin altında o qaziləri görmək. Hətta belə bir hadisə oldu. Sevindim, İlhamə sevindim. Xanım gəldi evə. Yani yemeği düzə. O moment kimin evi idi? Qapılar açıq idi. Bilmirdi. Kimin evi idi? Kim hardadır? Kimin evi idi? Neyin? Elə İlhamə xanım gəldi. Yani bu təmizlik də bir vacib bir şeydir. Başını sabunladı. Yani şampunladı. Zəng vurdular buna. 44, o dərəcədə elə başını günüydü. Dəsmala, şampunlu, şampunlu bağladı, çıxdı, getdi. Üç gündən sonra İlhamə xanımın yadına düşdü ki, başım şampunlu yumuyor. Yani o dərəcədə elə bir, necə deyim sizə? Onda 45-ci günüydü. 45-ci günüydü. İki qazimiz gəldi, ikisi də miniyə düşmüşdü ayaqlarından. Yani, onlar mina təmizləyənlər idi. İkisi də miniyə düşmüşdü ki, hərəsinin ayaqları yox idi. Bu sağalıb gedənlərdən və ümumiyyətlə belə deyək, müharibə vaxtı sizin xidmət göstərdiyiniz hərbçilərimizdən geri qayıdıb gələnlər olubmu, yoxsa ümumiyyətlə əlaqə saxlanan olubmu, belə bir hadisələr baş verib? Biz... Yoxsa ümumiyyətlə onlar artıq sağalandan sonra yenidən döyüş bölgəsinə qayıdırlar və yaxud əlaqə tamamilə kəsilirdi? Sağalıb qayıdanlar var idi, çox bəli. Çox idi. Yəni balnitsada müalicə alırdı. Qayıdırdılar. Müayinə təzədən olunurdu, qayıdırdılar. Təzədən müharibəni davam eləyirdilər. Amma elə də qazilər var ki, biz ilk yardım eləyirdik. Biz ilk yardım eləyirdik onlara. Onlar elə bir qazilərimiz gəlirdi ki, onlara biz yatsızdırmasaq mümkün de ölüydü. Biz onlara ilk yardım eləyib, tam üstü bilirdik ki, bu insanca yaxşıdır. Biz onları təxir eləyirdik. Mingəçevirə, Gəncəyə, başqa yerlər təxirə malicə götürmək. Onlar o qədər bizi tanıyacaqlar, belə də bilmirəm. Bəli, efir vasitəsilə baxanlar ümumiyyətlə həm tanıyacaqlar. Bu səhər verilişi ümumiyyətlə yayımda da davamlı olaraq göstəriləcəkdir. İnşallah yani, xeyir uğur olsun. Yəqin ki, çox sağ olun. Yəqin ki, onlar da sonradan bu efir variantına baxanlar sizləri tanıyacaqlar. İnşallah. Və tək ki, salamat olsunlar. Bəli, bəli, bəli. Hər şey. Və mən bir söz deyim, indiki gənc qızlara böyük bir, necə deyim, böyük ürək tələb olunur, böyük bir cəsarət tələb olunur ki, o qazilərə ailə qurmaq, o qazilərlə həyat ömür yolu olmaq, inşallah ki, bizim o toylarlarına çağırarlar. Bir epizodda deyim, 44-cü günü bizim Ayxan doktor qışqıra-qışqıra gəldi, biz iş görürük belə, qışqıra-qışqıra gəldi, girdi içəri, igidlərimiz, siz gedirsiniz, hərinizin bir 10 oğlunuz olur, gedirsiniz, uşaqlarınız çox olur sizin. Mən sizdən çoxlu uşaqlar gözləyirəm. Hamı belə, heç kim başa düşmədi neydi görə deyir. Belə baxdıq, Ayxan doktor olub, belə olmalıdır. Çünki siz igidsiniz. Sizin oğullarınız da igid olmalıdır. Sizin qanınızı daşıyan uşaqlar da igid olacaq. Ona görə sizin uşaqlarınız çox olmalıdır. Oradakı qazilərimizə, əskərlərimizə dedi. Onda biz baxdıq doktora. Siz, mən belə deyərdim, siz müharibənin ağır acısını yaxından hiss edən insanlar kimi. Ümumiyyətlə, müharibə sizin üçün nədir? Bax, müharibənin bir cümlə, bir neçə cümləni necə ifadə edərdiniz? Müharibə nədir? Birincisi, heç kim istəməz ki, müharibə olsun. Ən şəxsi bir müharibə, bir
belə deyək də Pakalininin bir nəslin bəli bir Ratsanın ölməyi deməkdir. Yəni heç kimi arzulamazdım. Amma lazım gələrsə biz yenə də buna hazırıq. Yəni müharibə necə deyim sizə, həm qürur verici olur qalib gəlirsən, həm istəmirsən cavanlar gedir. O qeyri bir adi hissdir. Qeyri bir hadisdir o müharibə. Yəni, mən indi sual verdiniz bir haşiyədən çıxım. Orada bir uşaq vardı, deyirsiniz müharibə nədir də? Əli yox idi. Ayağı da biləndən yox idi. Çox göyçək uşaq idi. Çox. Yəni, belə bir bizdə el içində söz var. Allah qələmindən çəkmişdi. Adı yadımda deyil, familiyası yadımda deyil. Belə bax gördüm ki, nəsə biraz kövrəkdi bu. Biz orada uşaqlara motivasiya vermək üçün, yəni psixolog deyirdi, gülürdü, amma o bilmirdi ki, mən gedib qapının ağzında ağlayıram. Yəni belə baxdı, gözünü açdı mənə, dedim, ay oğul, hələ deyən, toyva gələcəyəm sənin. Əlini belə tutdu, bintə bağlanmışdı. Əlini tutdu belə, dedi, bibi, səncə bu əllə, bu ayaqla hansısa qız gedər mənə? Mən o moment özümü zorla saxladım. Belə də ağlamağa cürət eləmədim o yanda. Dayanım hələ belə də elədim. Neçə yaşım var? Dedi 26. Dedim 45 olsaydı özüm gedərdim sənə. Sənə getməyən qız ağılsızdır. Amma oradan çıxdım, qalxdım bir pillə yuxarı. Mən elə bir hönkürdü çəkib ağladım ki. Yəni o elə bir hadisələr, yəni müharibənin bir yaxşı tərəfi var ki, qalib gəlirsən, özünü göstərirsən, gücünü göstərirsən. Amma belə şeylər də var ki, ürək ağrıdıcıdır. Amma torpağımıza görə təbii ki, biz 70 yaşımız olsa yenidə gedəcəyik. 30 ilə yaxın müddət ərzində biz o torpaqların həsrətində olmuşuq. Bəli. Və hər il hər bir vətəndaşımız, ürəyi Azərbaycanla döyünən hər bir Azərbaycanlı, istər ölkə daxilində yaşasın, istər ölkə xaricində yaşasın, hər birimiz gözləyirdik ki, görəsən o gün nə vaxt gələcək və biz doğma torpaqlarımızı nə vaxt qayıdacaq. Çünki bizim o torpaqlarımız, yalnız bizim torpaqlarımız işğal olunmamışdı, həm də o torpaqların nə qədər itkinlərimiz var idi, döyüşçülərimiz itkin düşüb, vətəndaşlarımız itkin düşüb, nəsə din sakinlərimiz, körpələrimiz qətlə yetirilibdi və biz onların ruhları qarşısında cavab olaraq belə deyək, bu fədakarlığı ordumuz tərəfindən göstəriləndən sonra biz bugün ürəyimiz rahatdır və qürurla deyirik ki, biz qalib gəldik, Qarabağ Azərbaycan. Qarabağ bizim. Yenə də biz onların haqqını ödəyənmərik. Yəni, biz orada iştirak edirik. Demək deyil ki, biz orada qəhrəman. Amma yenə də biz o qazilərimizin şəhid haqqını ödəyənmərik. Onlar bizim üçün orada döyüşdürür. İndi rahat başımızı balınca atıb yatırıqsa, onların sayəsidir. Biz ordumuza borçluyuq. Bizim ordumuzun, cənab prezidentimizin sayəsindədir. Təbii ki. Yəni, bilirsiniz, belə bir kino var, başsız atlı. Hara gəldi, gedir. Yəni, şükür Allaha ki, bizim savadlı, bizim güclü Ali Başkomandamız var. Yoxsa böyüsüz ailə nəyə gərəkdir? Təbii ki, 90-cı illərin əvvəllərində biz həmin o vəziyyətdə idi, o başsız atlı vəziyyətində idi ki, bizim torpaqlarımız işğala məruz qaldı. Bizim qəhrəman oğullarımız o dövrdə də var idi. Sadəcə olaraq komandanımızın olmaması səbəbindən. Olmaması, belə bir əsər var, Şuka, Rak, Lebit. Yəni, əqrəb, hərəsi bir tərəfə dağılırdı. Amma indiki vəziyyət onda olsaydı, biz nəinki Qarabağı? Təbii ki, Ermənistan heç cürət eləyib torpaq iddiası eləyə bilməzdi. Puşkinin bir gözəl sözü var. Deyir, tırab, tıvor, tıarminin. Bunu ilə də tarixdə... Sən qulsan, sən oğrusan, sən Ermənistan. Bu ilə də tarixdə onların möhürü vurulub. Əgər Puşkində o vaxtı, heç Qarabağ söhbəti yox idi, o vaxtı... Əslində, Rusiyanın ədibləri erməniləri çox gözəl şəkildə öz əsərlərində, öz şiirlərində tərif ediblər, dırnağası tərif ediblər. Sadəcə olaraq, bu günlərim biz nəyə görürük? Rusiya mediasının başında ermənilər daha çoxluq təşkil edir. Və 44 günlük müharibə ərzində Rus mediasında anti-Azərbaycan təbliğatı aparıldı. Amma yerəndə çox sağ olsun, yəni Rusiyanın bir çox dövlət xadimləri Azərbaycan həqiqətlərini çatdırmaqdan çəkinmədilər.
Bilirsiniz, ümumiyyətlə, yenə deyirəm, bizim prezidentimizin nitqi yəni bəlli idi. O Fransa haqqında dedi, Marseldə ermənilər daha çoxdur, belə canı yanırsa göndərsin, bəli. Yəni, Türkiyənin həm psixoloji, həm belə dəstəyi, Əfqanistanın, İsrailin, Pakistanın, üzr istəyirəm. Dəstəyi də, bəli, ən güclü dövlətlərdir. Ən güclü dövlətlərdir, yəni dünyaya meydan oxuyan dövlətlərdir. Bizim arxamızda olmaqları, qardaş olmaqları, amma bu ona bəraət eləmir ki, yəni bəraət qazanmır ki, onlar dəstək olublar, amma bizim öz gücümüz də var. Təbii ki, Azərbaycan özü öz torpağını, öz müqəddəratını özü həll eləməlidir. Birinci evin əgər, içi. Bəli, biz özümüz etməsəydik onu, bunu bizim əvəzimizə heç kim edəsi deyildi. Bəli. Bəli, yenə də biz qardaşlarımıza, Türkiyədə, Türk qardaşlarımıza minnətdarlığımızı bildiririk ki, bizə çox sağ olsunlar. Siyasi cəhətdən çox böyük kömək elədilər, dəstək oldular və digər dövlətlərdə, istər Avropada da bu dövlətlər oldu, istər Şərqdə də və hər birinə biz öz dərin minnətdarlığımızı bildiririk. Amma ilk növbədə mən öz ordumuza, öz əsgərlərimizə, hərbçilərimizə, başda Ali Başkomandan olmaqla və tibb işçilərimizə öz minnətdarlığımı bildirirəm. Təşəkkür edirəm. Və mən sizin əllərinizdən öpürəm. Və mən təşəkkür edirəm. Bunu da vurğulamaq lazımdır ki, bizim media işçilərinə də təşəkkür eləmək lazımdır ki, onlar da şəhid olanlarımız oldu mediadan, qazi olanlarımız oldu mediadan. Yəni, media birbaşa dünyaya bu hadisəni çatdıran ilk, yəni belə deyək də, hərbi qüvvə idi. Siz özünüz də, sizə də təşəkkür edirəm, sizə rəhbərinizə də təşəkkür edirəm. Yəni ki, sizin əziyyətiniz çox böyük idi. Çox sağ olun. Yəni onları çəkmək, onları göstərmək, ona da cəsarət lazımdır ki, gedib minanın, bombanın altına girəsən ki, nəyisə çəkib göndərəsən. Yəni savadlı surətdə bunu dünyaya çatdırmaq, yəni o özü də bir şücaətdir, o özü də bir qəhrəmanlıqdır, ona da bir rəşadət lazımdır. Yoxsa elə belə heç nə olmur. Biz də sizə minnətdarıq. Bu müharibə, çox sağ olun, bu müharibədə nə Ermənistan, nə də onların xarici avadarları gözləmirdilər ki, Azərbaycan xalqı bir olacaq belə bir müharibədə. Gözləmirdilər onları. Heç kəs fikirləşmirdi ki, 30 il ərzində işğal altında olan torpağın kimsə yenidən onu geri qaytarmasını istəyər. Bilirsiniz, mən bir ağları dedim axı, gənc, mən inanmırdım ki, 30 il gənclər indi elə düşünürdüm ki, yəni bunu unudublar. Yəni o psixologiyada deyirlər, indiki gənclərə baxırsan ancaq qacıtdı telefon. Yəni 18 yaşında uşaq, yəni bu motivasiya hardan idi? Yəni elə bil ki, bu uşaqları elə bir sıxıb saxlamışdım. Prosta sadəcə demək lazım idi ki, gedal. Mən bir daha sizə təşəkkürümü bildirəm studiyamıza gəldiyinizə görə. Sizinlə qürur duyuruq, fəxr edirik. Təşəkkür edirik. Əziz tamaşaçılar, mən bir daha sizin nəzərinizə çatdırıram ki, studiyamızın qonaqları vətən müharibəsinin iştirakçısı olan, vətən müharibəsində yaralılarımıza, qazilərimizə yardım edən tibb işçiləri, qəhrəman xanımlarımız idi. Onlar tibb bacıları Röyə Rəhimova və İlhamə Rəsulova idi. Hər birinə təşəkkürümüzü bildiririk. Çox sağ olun. Əziz izləyicilər, verilişimiz davam edir və mən indi istərdim ki, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin ötən həftə paylanılmış, yəni video materiallarla bağlı bir çağ hazırlayıbdır, yəni video materialı hazırlayıbdır və həmin video materialı bizim əməkdaşlarımız sizə təqdim edəcəklər. Buyurun, baxaq.